Bugün əlillik dərəcəsi ala bilməyən, yaxud da dərəcələri ləğv edilən 2-ci Qarabağ Savaşının qaziləri haqlarının bərpası üçün Sosial Müdafiə Nazirliyinin qarşısında toplaşıblar. Toplantı zamanı qazilərin problem və şikayətlərini dinləmək üçün nazirlik rəsmisi aşağı düşsə də, qazilər bildiriblər ki, 15 gün əvvəl eyni qaydada qəbul ediliblər. Heç bir nəticə hasil olmayıb. Daha sonra nazirlik binasında insident yaşanıb. Qazilərdən biri etiraz əlaməti olaraq intihara cəhd edib. Əraziyə çağırılan təcili tibbi yardım maşını ilə canına qəsd edən qazi xəstəxanaya aparılıb. Malik Bey, 15 gün bundan qabaq bu qazilərə müraciət etmişdi, olan problemin köməkliyini öyrənmişdi, görmüşdü. Sahil Babayev mi qəbul edəcək rəhbər şəxs? Buyurun, rəhbəri qəbul Ben özüm Olmaz. Mən anamda xəstədir. Oradan yarım stəkan su verim. Mən anamda xəstədir. Xahiş edirəm ki, seçəlim. Gəl içəri. Mən anamda xəstədir. Gəl içəri. Xahiş edirəm. Xahiş edirəm, buyur keçin içəri. Gel buraya. Sahir baba! Sahir baba! Sahir baba! Sahir Üstüne aşağıya! Kardeşim! Şahit anası, niye polis dövdü? Niye polis dövdü bana? Arda dövdü bana. Onu oğlu! Onu gel şahit olun! Niye dövdü? Neye dövdü? Ben dedim ki ben hakkım istedim. Şahit anası ne o? Onun da lazım! Keç sarı kapım var. Keç sarı. Keç sarı kapım var. Keç sarı kapım var. Diskim var ya. Bir de git hazır verin hanım. O da her beri bir çelki. Travmatoloji institutuna